İkinci Qarabağ savaşı Ermənistanı çöktürdü. 10 min nəfər itirmişik, 5 min nəfər Qarabağda həlak oldu, 12 min nəfər isə iqtisadiyyat üçün itirilib. Çünki ağır və orta yaralılar əlillərimiz var. Budur Paşinyanın ölkəyə xeyri. Ermənistan Siyasi Araşdırmalar Mərkəzinin analitiki, tanınmış erməni siyasi şəhçi Hakob Tatulyan bugün İravanda Erməni İnqilabi Federasiyası Daşnaqüstünün keçirdiği toplantıda belə deyib. Onun fikrincə, savaş nəticəsində Ermənistan 39 milyard dollar itirib. Ermənistandakı hərbiçilərin Sığorta Fondunun Qəyyumlar Şurasının üzvü Mesrop Manukyan da təxminən eyni rəqəmi səsləndirib. O Facebook'da yazıb ki, Qarabağdakı 44 günlük savaş Ermənistana 38,4 milyard dollar ziyan vurub. Həmin itkilər belədir. İnsan tələfatı təqribən 7 milyard dollar, 5 min nəfərə yaxın həlak olanlar və itkin düşənlər təxminən 5 min nəfər birinci qrup əlil, 6 min nəfər ikinci qrup əlil, 2 min nəfər də sağlam olmalarına rəğmən cəmiyyət üçün natamam fərdlər. Avropa Şurasının dəyərləndirilməsinə görə orta statistik vətəndaşların həyatının dövlət üçün ekvivalenti 3,1 milyon avrodur. Hayastan, ümum erməni fondu hazırda Azərbaycanın nəzarətindəki ərazilərə təqribən 150 milyon dollar investisiya yatırmışdı. Ermənilər sadəcə Şuşada 15 milyon dollar xərcləmişdilər. Qarabağ ermənilərin sərmayə kapitalı baxımından itkiləri 500 milyon dollardır. Ermənistanın müdafiə sisteminə və ordusuna 3,2 milyard dollarlıq ziyan dəyib. Kəlbəcərdəki Zod Qızıl yatağının Azərbaycan ərazisində keçməsi nəticəsində ermənilər təxminən 8 milyard dollar itirib. Ermənilərin Qarabağda itirdikləri su elektrik stansiyalarının dəyəri təqribən 600 milyon dollardır. Fəqət su elektrik stansiyasının itkiləri bununla bitmir. Ermənistan, Qarabağlı ermənilərdən yetərincə aşağı ucuz qiymətə elektroenerji almaq imkanlarını itirib. Həmin seslər Ermənistana elektroenerji təminatı məsələsində müəyyən manevr imkanları verərək enerji təhlükəsizliyi məsələsini həll etməyə imkan verirdi. Ermənistandakı rəsmi statistikaya görə işğal altında olan Qarabağda hər il 150 min ton taxıl və dənli bitkilər yetişdirilirdi. Həmin ərazilər azad edildikdən sonra ermənilər ərzaq təhlükəsizliyi məsələsində də uduzurlar. İlkin hesablamalara görə Qarabağ savaşı nəticəsində 95,6 min hektar əkin sahəsi azad olunub. Ermənistandakı tütünün 32% Qarabağda yetişdirilirdi. Ən keyfiyyətli meyvə tərəvəz Ermənistana Qarabağdan aparılırdı. İşğal edilmiş ərazilərdə ermənilər hər il 286,5 milyon dollarlıq kənd təsərrüfatı məhsulları becərirdilər. Ət və ət məhsullarını da unutmayaq. Beləliklə, itkilər 3 milyard dollara çatır. Ermənistandakı hərbiçilərin sığorta fondunun 1,2 milyard dollarlıq borcu yaranıb. Yəni, 2-ci Qarabağ savaşında həlak olan, itkin düşən, əlil olan ermənilərə məhz bu məbləğdə sığorta vəsaiti ödənilməlidir. Ermənistanın bank sistemində itkilər təqribən 1 milyard dollardır. Qarabağdakı 15 mineral mədənin onu işğaldan azad olunmuş ərazilərdədir. Bu isə Ermənistanın 3 milyard dollar itkisi deməkdir. Ermənistanın infrastrukturuna 2 milyard dollarlıq ziyan dəyib. Hadrutdakı Kataro Şərab və Qubadlının Xanlıq kəndində Ermənistanın Masis Tabakko şirkətlərinin bölməsinin itirilməsi nəticəsində Ermənistanın itkiləri təqribən 100 milyon dollar olub. Ermənistan əhalisinə dəymiş toplam ziyan isə 3 milyard dollara yaxındır. İşğaldan azad edilmiş ərazilər Ermənistan üçün meşələr, torpaq, su, yaşayış fondu və s. baxımından 7 milyard dollarlıq itki deməkdir.